İranın 7000 kilometr məsafədə uçuş həyata keçirən pulları var. Bu məlumatı İran İslam İnqilabı Keşikçiləri Korpusunun komandiri Hüseyn Salam edib. Onun sözlərinə görə uçuş aparatları harda olmasının aslı olmayaraq asanlıqla havaya qalxa, geri dönə və eniş edə bilirlər. Qəlb ekspertləri bunu Tehran üçün rekord hesab edir. Belə ki, hazırki dronların uçuş göstəricisi 3.5000 kilometrdir. İndi də isə İranda mövcud olan pilotsuz aparatlar cəmi 2000 kilometr məsafə qət edib geri dönmək imkanına malik idi.